Son günlər mətbuatda və sosial şəbəkələrdə izləyirəm ki, insanlar Naxçıvandan toy paylaşır. Təbii ki, toylar gözəldir, olmalıdır. Amma insanlar həm də bizə müraciət edir ki, əgər Naxçıvanda toy keçirilirsə, nədən Azərbaycanda toy keçirilmir? Açığı, mən Naxçıvanda toyların olub-olmamasından xəbərdar deyiləm. Mən də bunu sosial şəbəkələrdən izləyirəm. Amma toyların keçirilməsinə mən pis baxa bilmərəm. Bugün biz yüzlərlə məktub alırıq ki, insanlar bizdən bütün bu məsələləri parlamentdə qaldırmağı, operativ qərargahla diskusiyalar aparmağı və sonunda toylara icazə verilməsinə nail olmağımızı istəyirlər. Əslində biz də bunu istəyirik. Çünki doğrudan da yəni, pandemiya aylar, illər çəkəcəksə və toylara da icazə verilməyəcəksə, bunun sonradan çox böyük təzahürlərini, mənfi təzahürlərinin şahidi ola biləcəyik. Artıq havalar da qızıb. Mənə belə gəlir ki, restoranlarda da 50-100 nəfərlik zallar var və həmin 150-100 nəfərlik zalların da dolu olduğunu görürük və mən deməzdim ki, onlar pandemiyanın yayılması üçün bir şərait yaradır. İndi havalar da istidir. Həmi o deyək ki, 50-100 nəfərlik olan o kafe restoranlarda toyların keçirilməsinə icazə verilə bilər. Əslində, insanlar da orada hər gün axşamlar toplaşır, ad günü keçirir və s. İkinci bir tərəfdən isə artıq Azərbaycanın müxtəlif rayonlarında havalar çox istidir. Gün orta vaxtı saat 12-dən, axşam saat 4-də, 5-ə kimi çöl şəraitində toyların keçirilməsi mümkündür. Hətta bunun Bakı şəraitində də keçirilməsi mümkündür. Açıq havada isə mən pandemiyanın yayılması təhlükəsinin olduğunu düşünmürəm. Onun üçün də mən həm operativ qərargaha bu təklifimi, bu tövsiyəmi deyirəm, bu insanların tələbidir, bunu çatdırmaq istəyirəm ki, insanlar ildən çoxdur ki, toy edə bilmir, bir çox insanların arzusu gözündə qalıb, toylara da olmaması həm də Azərbaycan üçün demografik bir problem yaratmaq gücündədir. O baxımdan həm rayonlarda, həm Bakıda, açıq havada artıq toyların keçirilməsinə icazə verilsin və bir çox bağlı məkanlarda da 50-100 nəfərlik toyların keçirilməsinə icazə verilsin ən azından. Bax, bu insanlarımızın tələbidir və mənə belə gəlir ki, əgər biz buna getməsək, get-gedə demək o insanların sosial-psixoloji vəziyyəti də gərginləşəcək və bu da həm cəmiyyətimizdə, həm sosial-siyasi həyatımızda özünü demək ki, göstərməkdədir.